Yeni müharibə İrəvan üçün fəlakət olacaq. Videoya keçməzdən əvvəl kanala abunə olub bildirişlər butonunu basın ki, anında gələn xəbərlərdən xəbərdar olun. 10 noyabr bəyanatı imzalandıqdan sonra Ermənistanın böyük bir həzimsizlik içərisində olduğunu görürük. Azərbaycan 44 günlük vətən müharibəsində 3000 nəfərə yaxın şəhid verərək öz torpaqlarını işğaldan azad etdi. Ancaq Ermənistan beynəlxalq aləmdə sanki Azərbaycan onun torpaqlarını işğal edibmiş kimi təbliğat aparır. Bunu Axar Aza açıqlamasında Türkiyə-Azərbaycan parlamentlərarası dostluq qrupunun sədri Şamil Ayrım deyib. Onun sözlərinə görə vəziyyətin bu hala gəlməsində əsas günahkarlardan biri Minsk qrupu həmsədrləridir. Millət vəkili dünyanın da Ermənistanın təxribatlarına göz yumduğunu, son 9 ayda görülən işlərin isə hər şeyi ortaya çıxardığını bildirib. Təxmin edirəm ki, Ermənistanın təxribatları yenə davam edəcək. Çünki Azərbaycan Müdafiə Nazirliyinin Laçın dəhlizindən Qarabağa yeni erməni silahlı dəstələrinin gətirilməsi və yeni postların qurulması haqqında Rus sülh məramlılarına da bir xəbərdarlıq oldu. Demək ki, Ermənistan dövləti hələ ağıllanmayıb və öz xalqını düşünmür. Diqqətiniz üçün təşəkkürlər.